Bugün Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatında partiyanın yaradılmasının 24-cü il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Qaradağ rayon icra hakimiyyətinin başçısı Süleyman Mikaylov, müasir Azərbaycanın qurucusu Ulu Öndər Heydər Əliyevin Azərbaycan tarixindəki misilsiz xidmətlərindən danışıb. Qeyd olunub ki, Yeni Azərbaycan Partiyası yarandığı ilk gündən xalqın ümid yerinə çevrilib. Ulu Öndər Heydər Əliyev ən çətin tarixi şəraitdə dövlət ümüzün dağıldığı, torpaqlarımızın işğal və talan olunduğu bir vaxtda dahi lider kimi Azərbaycanı bütün bəlalardan xilas edib. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü millət vəkili Musa Quliyev bildirib ki, ötən əsrin 90-cı illərinin əvvəllərində millətimiz ağır sınaqlar qarşısında qalmışdı. Həmin dövrdə fəaliyyət göstərən siyasi partiyalar da öz maraqlarına və anti-Azərbaycan qüvvələrin mənafeyinə işləyirdilər. Məhz belə bir zamanda yeni güclü ölkəni bəlalardan xilas etmək gücündə olan siyasi partiyanın yaradılmasına ehtiyac var idi. Bu, Yeni Azərbaycan Partiyası oldu. Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatının sədri millət vəkili Aydın Hüseynov qeyd edib ki, ötən əsrin 90-cı illərinin əvvəllərində iqtidarda olmuş axıcı və müsavat cütlüyünün apardığı səriştəsi siyasət nəticəsində Azərbaycanı dərin iqtisadi siyasi böhran bürümüşdü. Hətta hökumət xalqı çörəklədə təmin edə bilmirdi. Ölkənin bütün iqtisadi sütunları dağılmışdı, siyasi böhran dərinləşdi. Qardaş qardaşa güllə atırdı. Məhz belə bir tarixi şəraitdə Yeni Azərbaycan Partiyası təsis olundu və Ulu Öndərimiz partiyanın sədri seçildi. Bundan sonra dövlətimiz böyük iqtisadi güc qazandı və ölkəmizdə tam siyasi sabitlik yarandı. Daha sonra çıxış edənlər Ulu Öndər Heydər Əliyevin tarixi xidmətləri haqqında danışıblar. Tədbirin sonunda Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatının fəal üzvləri fəxri fərman və diplomlarla təltif olunublar. Jalə Bayramlı, Samir Feyruzov, Orxan Elxanlı, Səs TV.